10. aydaki düz 10 ay tamam olur. Ünvanlı sosial yardım almak için müraciət edilmişim. Dəfələr mənə sosial imtinalar verirlər, səbəbsiz yerlər. Bir dəfə toyuğu bəhanə tuturlar, bir dəfə də ehtiyan sahibi düzgün yazmamasın ki, tuturlar. Düz 5-6 dəfədir ki, bu 6-cı zəfərdir, ərzə dəyişmişəm. Kanalımıza müraciət edən Quba rayon Gəray kənd sakini Şahin Hacıyev bildirir ki, ünvanlı sosial yardım almaq üçün müraciət edib. O, əlavə edir ki, 10 ayda 5 dəfə müraciət etməsinə baxmayaraq, hər dəfəsində imtina mesajı göndərilib. Atası vəfat etdiyi üçün 6-cı dəfə yenidən müraciət edib və hazırda cavab gözləyir. Vətəndaş qeyd edir ki, heç bir yerdən maddi gəliri yoxdur. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, ona yardım etmələrini xahiş edir. Bu 10-cu aydır ki, düz 10 ay tamam olur. Ünvanlı sosial yardım almaq üçün müraciət edilmişəm. Dəfələr mənə sosial imtinalar veriblər, səbəbsiz yerlər. Bir dəfə toyuğu bəhanə tuturlar, bir dəfə də ehtiyan sahibi düzgün yazmamasın ki, tuturlar. Düz 5-6 dəfədir ki, bu 6-cı zəfərdir, ərzə dəyişmişəm. Atam yataq xəstəsi bir ilə yaxın idi. Atam vəfat elədi. Axırıncı müraciətim. Məncə dedilər ki, biz atam vəfat edib təzədən ərzə dəyişməlisən. 6-cı müraciəti təzəliyinə eləmişəm. Bunu da 100% bilirəm ki, imtina edəcəklər. Xahiş edirəm adəti orqanlardan. Mənim şikayətimə baxsınlar. Mənə ailə vəziyyətini nəzərə alsınlar. Bilmirəm, bunların fikri bizi bir-biri öldürməkdir, yoxsa əgər öldürmək istəyirsinlər, bir dəfəli üzümüzü öldürə bilər, müraciət. Onlar da incinməsin, biz də incimirik. Adəti olanlardan yəni xahiş edirəm, mənim müraciətimi nəzərə alsınlar, ailə vəziyyətimi nəzərə alıb, mənim işlərimə ciddi, mənim imtina verənlərə, mənim işimi düzüb boşa bilməyənlərə qarşı ciddi tədbirlər görsünlər. Bunlardan xahiş edirəm. Qeyd edək ki, Kanal 13 olaraq Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili ilə əlaqə saxladıq. O bildirdi ki, Şahin Hacıyevin ərizə bəyannamədə ailə üzvü kimi qeyd etdiyi Hacıyev Sadıq Qazi oğlunun vəfat etdiyi və bu səbəbdən ailə tərkibinin dəyişdiyi müəyyən edilib və buna görə də yardım təyinatından imtina qərarı verilib. Bundan sonra ünvanlı sosial yardımla bağlı Şahin Hacıyev 17 iyul 2022-ci il tarixdə elektron qaydada yenidən müraciət edib. Müraciətə qanunvericilikdə nəzərdə tutulan müddətdə, yəni 15 iş günü müddətinə baxılaraq qərar veriləcək. Qərar barədə onların ərizə bəyannamələrində qeyd etdikləri telefon nömrələrinə məlumat göndəriləcək deyə Rəşad Mehdili əlavə edib.